Bugün Ayrıbe Televizyası'nın icraçı direktörü Reşat Müəllimin, Reşat Məmmədovun doğum günüdür. Bizim hamımızın əzizimiz. Tebrik ederim, tebrik ederim. Özel insan, özel televizyon bilicisi, ədalətli insan. O, bilirsiniz, televizyada çalışmaq, rəhbər vəzifədə olmaq indi çox çətindir. Gənc olmasa baxmayaraq çox təcrübəli bir insan. Əlbəttə, Reşat Müəllimə biz can sağlığı arzu edirik. O necə öz işini bilən insanları bir araya toplamağı bacarıb gənclərə çox dəstəkdir. Bilirsiniz, Ayrıbə televiziyasının içi mən daxil 99,19% gənclərdən ibarətdir. Bəli, bəli. Və bu çox gözəldir. Bəli, bəli. Ən birinci budur ki, burada insanlar həm öyrənirlər, həm öyrənirlər, həm də işləyirlər, çalışırlar, həm maaş qazanırlar. Həm öyrənirlər. Təbii ki, böyük bir qrup burada fəaliyyət göstərir. Burada işləyən insanlar görəcəkdə, məsələn, seçimlərini edə bilərlər, başqa kanallarda işləyə bilərlər, başqa kanallarda fəaliyyət göstərə bilərlər. Bu çox gözəldir. Kadrlar hazırlamaq, bilirsiniz, bu çox qiymətli, dəyərli bir məsələdir. Və bu işdə bizim dəyərli Rəşad müəllimin çox böyük xidmətləri var. Can sağlığı. Ona can sağlığı arzulayırıq. Həmişə gözəl, yüksək vəzifələrdə çalışsın. O təcrübələrindən insanlar yararlansınlar. Var olasınız. Rəşid müəllim, öpürük sizi. Allah sizi qorusun. Təbriklər. İllərimin dostu, var ol. Nə yaxşı ki, varsınız. Sağlam yaşa və həmişə sağlam ol ki, sənin ətrafında olan gənclər sənin təcrübəndən yararlansın və doğrudan da əsl televiziyanın nə olduğunu insanlara göstərsin. Bəli. Mən də hər kəsi salamlayıram. Ekran qarşısında biz izləyən çox dəyərli izləyicilərimiz, gününüz xeyirli olsun. Hər birinizi bu möhtəşəm, böyük qələbə münasibətlə təbrik edirəm. Və Ayrıbə Televiziyası adından cənab prezidentimizi təbrik edirəm. Bu çətin, şərəfli fəaliyyətinizdə sizə uğurlar arzu edirəm, möhkəm can sağlığı arzu edirəm. Azərbaycan xalqı hər zaman sizin yanınızdadır. Sizi çox sevirik, cənab prezident. Və bizim dəyərli rəhbərimiz, mənim çox əziz Rəşad müəllimi təbrik edirəm. Sizə xoşbəxtlik, uzun ömür, can sağlığı arzu edirəm. Həmişə, hər zaman Ayrıbə televiziyasında bizlərlə birlikdə olun. Var olun. Var olasınız.